Eşkin Hüseynov 1 oktyabr 2001-ci ildə Tovuz rayonunun Hunavlar kəndində anadan olub. 2007-2018-ci illərdə orta təhsil almışdır. Subay idi. Eşkin Hüseynov 2019-cu ildə səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin Tovuz rayon şöbəsi tərəfindən hərbi xidmətə çağırılmışdır. Çağırışa əsasən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli hərbi xidmət qulluqçusu olaraq hərbi xidmətə başlamışdır. Azərbaycan ordusunun əskəri olan eşqin Hüseynov 2020-ci il sentyabrın 27-dən Azərbaycan silahlı qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində sıravi olaraq iştirak etmişdir. Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuş, fərqlənmişdir. Azərbaycanın Cəbrayıl rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan prezidenti İlham Əliyevin 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən eşqin Hüseynov Cəbrayılın azad olmasına görə medalı ilə təltif edildi. Vətən müharibəsində iştirakına görə eşqin Hüseynov baş nazir Əli Əsədov tərəfindən Vətən müharibəsi iştirakçısı qəbəli ilə təltif edildi. Eşkin Hüseynov Vətən müharibəsi başa çatdıqdan sonra müddətli hərbi xidmətinə davam etmiş, müharibədə fərqləndiyinə görə medallarla təltif edilmişdir. 2021-ci ildə hərbi xidmətini başa vurduqdan sonra bir müddət mülki fəaliyyət göstərmişdir. Müddətdən artıq həqiqi hərbi xidmət kurslarına yazılaraq kursları fərqlənərək bitirmişdir. Kursları bitirdikdən sonra yenidən orduya qayıdan eşqin Hüseynov xüsusi təyinatlı qüvvələrin Şuşada yerləşən ən saylı hərbi hissələrindən birində müddətdən artıq həqiqi hərbi xidmət edirdi. 5 mart 2023-cü ildə səhər saatlarında qanunsuz erməni silahlı dəstələri Ermənistandan Qarabağ iqtisadi rayonuna silah, sursat və şəxsi heyət daxil etməyə cəhd göstərmişdir. Azərbaycan ordusu tərəfindən qanunsuz hərbi daşınmalar həyata keçirən nəqliyyat vasitələri saxlanılaraq yoxlanılıb Nəticədə qarşı tərəfdən atəş açılıb və baş vermiş atışmada hər iki tərəfdən həlak olan və yaralananlar olmuşdur. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olan əsgər Eşkin Hüseynov da baş verən atışmada qarşı tərəfdən açılan atəş nəticəsində şəhid olmuşdur. Eşkin Hüseynovun nəşi evə gətirilmiş və 6 mart 2023-cü ildə doğulduğu Tovuz rayonunun Hunallar kəndində dəfn olunmuşdur. Defn mərasimində hərbiçinin ailə üzvləri, yaxınları ilə yanaşı, rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının, idarə və təşkilatların rəhbərləri, nümayəndələri və kənd sakinləri iştirak etmişlər. Kanalı bəyənib abunə olmağı unutmayın.